Salam, kanalımda hamınızı xoş gördüm. Əziz izləyicilərim, bugün yayın ən gözəl yeməklərindən biri olan, tərəvəzlərlə bol olan badımcan yeməyi hazırlayacağam. Yeməyi hazırlamaq üçün bizə lazım olan ərzaqlar bunlardır. Ətlərimiz artıq hazır oldu, bir kənara qoyub, tərəvəzləri doğrayırıq. İzləyicilərim, badımcanları da doğrayıb qurtardıqdan sonra bir 20 dəqiqə duzlu suda onları saxlayırıq. Məlumdur ki, onun acı suyunu çıxartmaq üçün belə edirik. Badımcanları quruduqdan sonra maya yağ götürüb, içərisindən duz və istiot qatıb, hər iki tərəfini doğranmış badımcanları yaxşı-yaxşı yağlayırıq, sonra soba listinə yığıb, soba listində onları bişiririk. İndi isə tavamızı götürüb, içərisində maya yağ tökdükdən sonra biberləri, pomidorları və ətləri növbə ilə qızardırıq, hamısını yaxşı-yaxşı qızardırıq. Əziz izləyicilərim, artıq bütün tərəvəzlər hamısı qızardıldı. Bax, belə bir qab götürürəm, soba qabı. Gördüyünüz şəkildə uzatdığım tərəvəzləri listir içərisinə yığıram.
Əziz izləyicilərim, gördüyünüz kimi mən tomatla biber pastasını bir yerdə qarışdırıb, içərisində də biraz su əlavə elədim və hazırladığım yeməyin üzərinə verdim. Nəzərinizə çatdırım ki, qızartdığımız bütün tərəvəzlərin qalan yağını, tavada olan yağını pişirdiyimiz yeməyin üzərinə əlavə etsəniz, dəydə gözəl dadla alınır. Əziz izləyicilərim, artıq yeməyimiz hazır oldu. Nəzərinizə çatdırım ki, yeməyimiz sobada 20-25 dəqiqə qalmalıdır. Süfrəyə verdik. Baxıb özünüz rəy yazın, rəyinizi bildirin. Mənə abunə olmağı yadınızdan çıxartmayın. Öncədən hamınıza təşəkkür edirəm kanalıma baxdığınız üçün.